Hadisə Səbail rayonu Tərlan Əliyarbəyov 9 ünvanında yerləşən gecə klubunda qeydə alınıb. Axtarış xilas etmə tədbirləri ilə əlaqədar əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi təlim görmüş itləri də cəlb olunub. İlkin məlumata görə partlayış zamanı bir nəfər ölüb, 24 nəfər xəsarət alıb. Hadisəyə propan qaz balonunun partlamasının səbəb olduğu ehtimal olunur. Partlayışın təsirindən ərazidə yerləşən avtomobillərə də ziyan dəyib. Maşının içində oturmuşdum, telefonla evimlə danışırdım. Yani bir zaman giden gördüm ki öyle bir patlayış oldu ki yani çok güçlü da. Maşın içinde uzandım ancak bütün bu oldu da, bu felaket oldu, darmadağım. Deyilin şeye göre içeride bir iki nefer ölü vardı. Ölü vardı, apardılar onları. Ulan! Açın, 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 Paytaxtın Səbail